İran prezidenti Məsud Pezeşkiyan bəyan eləyib ki, Livanın Hizbullah hərəkatının lideri Həsən Nəsrullah öldürmək əmri ABŞ-dən verilib və Vaşinqton bunun məsuliyyətindən qaça bilməyəcək. Dünya unutmamalıdır ki, əmr ABŞ-dən verilib. Amerikalılar heç vaxt məsuliyyətdən qaça bilməyəcəklər deyə Pezeşkiyan deyib. Joe Biden Hizbullah hərəkatının lideri Həsən Nəsrullahın İsrailin zərbəsi nəticəsində öldürülməsini ədalətli hesab etdiyini bildirib. Onun bu barədə bəyanatını Ağ Ev yayıb. Həsən Nəsrullah və onun rəhbərlik etdiyi Hizbullah terror qruplaşması 40 illik fəaliyyətində yüzlərlə Amerikalının qətlinə görə məsuliyyət daşıyır. Onun İsrailin hava hücumu ilə ölümü minlərlə Amerikalı, İsrailli və minlərlə insan da daxil olmaqla çoxsaylı qurbanlar üçün ədalət ölçüsüdür deyə bəyanatda deyilir. Biden bəyan eləyib ki, Birləşmiş Ştatlar İsrailin Hizbullah, Həmas, Husilər və İranın dəstəyi ilə fəaliyyət göstərən hər hansı digər terror qruplarına qarşı özünü müdafiə hüququnu tam dəstəkləyir.